videomuza geçmezden önce kanala abone olmağı unutmayın. Sizin desteğiniz bizim için önemlidir. Bakıda hədə qorxu ilə pul tələb edən şəxs Rasim Həsənov saxlanılıb. Publika az xəbər verir ki, saxlanılan şəxs Rasim Həsənov tanınmış prodüser Təranə Səmədovanın həyat yoldaşıdır. Qeyd edək ki, Səmədova dünən Instagram hesabında əri Rasim Həsənovun keçmiş sevgilisi Abbas Səfərovun şikayəti əsasında həbs olunduğunu iddia edib. Xatırladaq ki, Daxili İşlər Nazirliyinin yaydığı məlumatda bildirilir ki, Xətai rayon polis idarəsi əməkdaşlarının həyata keçirdiyi əməliyyat axtarış tədbiri nəticəsində Instagramda tanış olduğu şəxsi daha sonra barəsində rüsva edici məlumatlar yayacağı ilə hədələyərək pul tələb edən Rasim Həsənov saxlanılıb. Onun müxtəlif vaxtlarda zərər çəkəndən metronun Həzəslanov stansiyasının yaxınlığında 1100 dollar aldığı müəyyən edilib. Həsənov barəsində toplanan materiallar Xətai rayon polis idarəsinin istintak şöbəsinə göndərilib. Videomuzu bəyəndinizsə, kanala abunə olmağı və videonu bəyənməyi unutmayın.